doktorluq qoşular, problem yox. Buyurun doktor. Aydın. Salamlar, hər birinizi salamlayıram. Bugün sizlərlə bərabər sağlam görünən xəstələr belə bir konferans adını fikirləşdik. Demək, belə bir 2026-cı il Amerika Kardioloq Assosiasiyasının demək, belə bir təzə guideline çıxdı. Kardiovaskular kidney metabolik sindrom. Çox praktik, çox maraqlı bir guideline-dır. Nativan doktor da məndən bir mövzu çıxış etmək istədi. Elə mən də özüm üçün oxumaq istəyirdim mövzunu. Ona gedin bərabər birlikdə müzakirə edək bu guideline. İndi bizdə iştirak edənlərin əksəriyyətimiz rezidentlər, mən də başda olmaqla gənc həkimlər olduğuna görə biraz təməl bilgilərdən başlayaq, yavaş-yavaş davam edək. Baxın, var kreatin kinaz, bir də kreatinin. Bu üç terminlər demək olar ki, hər birini eşitmişik. Kreatinin bir maddədir ki, hansı ki, qaraciyər tərəfindən ən əsas olaraq sintez olunur. Az miqdarda da böyrək və mədalat vəzlərlə sintez olunduqdan sonra gəlib əzələyə. Əzələdə kreatinkinaz fermentinin təsirindən fosfokreatin dediyimiz maddə yaranır və burada əzələ üçün enerji şəklində yaranması üçün depolanır burada. Lazım olduqda isə həmin bu fosfokreatin parçalanır, enerji yaranması üçün ATF yaranır, enerji və sonra bu maddələrin bu adı son məhsul olaraq kreatininiz dediyimiz bizim ən çox qanda yoxladığımız maddə nə edir? Keçir qana, qandan gəlib böyrəyə, böyrəklərdən sidik yoluna xaric olur. İndi bir xəstənin əzələ kütləsi çoxdursa, xəstə hiperdinamikdirsə, demək ki, o xəstədə kreatinin daha çox yaranacaq. Xəstənin əzələ kütləsi azdırsa, daha az hipodinamik bir xəstədirsə, onunla nə edəcək? Kreatinin dediyimiz maddə daha az yaranmış olacaqdır. Bəs, məsələn, bir xəstəmiz var, əzələ kütləsi çoxdur, hiperdinamik, idmanla məşğul olan bir adamdır, kreatinini yoxlur, 1.1 gəlir. Başqa bir xəstəmizə baxırıq, sakropeniya var və ya əzələ kütləsi azdır, hipodinamik bir adamdır, yaşlı adamdır, nədir? Kreatinimiz ona da 1.1 gəlir. Bəs bu necə ola bilər ki, bayaq dedik ki, biz əzələ kütləsi olanda, çox olanda hipodinamikdə daha çox yaranır, amma bu xəstə qrupunda da 1.1 görə bilirik. Bizim qanda verdiyimiz bu kreatin analizi, qanda kreatinin miqdarını göstərən analizdir. Kreatinin qanda nə edir? Bəli, böyrəkdə bu glomerular dediyimiz hissədən süzülür, sidiklə xaric olur. İndi əgər xəstəmizin bu süzmə funksiyası, glomerular süzmə prosesi normal gedirsə, kreatin nə qədər çox yaransa belə, o hamısı süzülüb gedə bilir, ona görə normal göstərə bilər. Yox, əksinə, xəstəmizdə kreatin çox az yaranır, amma bizim böyrəyin bu filtrasiya etmə sürəti çox aşağıdırsa, o zaman nə edəcək? Kreatin qanda başlayacaq yüksəlməyə. Ona görə də ola bilər ki, yəni bu sakropeniya az pəhriz eləmiş xəstədir, əzələ kütləsi az olan bir xəstədir, kreatinin qanda normal gələ bilər. Demək ki, biz böyrəyin işi ilə bağlı qanda kreatin baxmağımız tək başına kifayət etmir. O bizi aldada bilər. Bəs buna nə edəcəyik? Belə bir düstur var, EGFR dediyimiz, Estimated Glomerular Filtrate Rate. Bu, böyrəyin filtrasiya sürətini hesablayan düstur. Düsturu əzbərləməmizə gərək yoxdur. Sadəcə bizə nə lazımdır? Kreatinin lazımdır, yaş lazımdır və cinsiyyəti bilməyimiz kifayət edir. Biz Google-dan EPGFR yazıb axtardıqda qarşımıza belə MD kalkulyatorla sayt çıxacaqdır. Orada bizə lazım olan düstur var. Baxın, daxil oluruq sayta. Daxil olduqdan sonra buradakı tənliklər var. 2021-ci ilin kreatinə əsasən EGFR hesablayan düsturu, 2021-ci ilin kreatin və sistatin birlikdə EGFR hesablayan və digər köhnə düsturlar, onlara ehtiyac yoxdur. İndi bu sistatin deyəcəm sonra. Bizə lazım olan birincini seçirik. Seçdikdən sonra cinsiyyəti soruşur. Kişi qadına kişi daxil etdik. Yaşı 72 yaş. Qandakı kreatin miqdarı bayaqki xəstənin üçün məsələn 1.1. Buradan isə vahidini düzgün seçdiyimizdə diqqət edirik. Baxın, bizə nə verdi? 71 verdi və bu 70 kreatinin normal olmasına baxmayaraq xəstə nə göstərir? İkinci dərəcə xroniki böyrək xəstəliyinə xas bir filtrasiya sürəti olduğunu göstərir. Bu 71 bizə nəyə verir? Bu adamın böyrəyi dəqiqədə 71 milli qan plazmasını filtrasiya etmək gücünə malikdir. Normalda bu göstərici 90 və 90-ın üzərində olmalıdır. Bu nə deməkdir? Xəstənin filtrasiyası normal olanlarda gördüyünüz kimi, baxın, qan əksəriyyəti filtrasyonu, yəni kreatin nə qədər çox olsa belə, o filtr gedə bilir. Ancaq o filtrasiya sürəti zəiflədikdə gördüyünüz kimi kreatinin
filtrasiya süzülmə sürəti az olduğuna görə qanda qalır. Az bədəndə az yaransa belə qanda neyir? Normal göstərə bilər. Bayaq sistatin C dedik. Bu nə deməkdir? Sistatin C də kreatinin kimi böyrəklərdən süzülən bir maddədir orqanizmdə. Kreatinin bayaq dediyimiz əzələlərdə yaranır, sistatin C isə bütün nüvəli hüceyrələrdə yaranır. İndi kreatinlə bağlı bizim problemimiz nədir? Xəstənin əzələ kütləsinə görə, yaşına görə, cinsiyyət və sair dəyişə bilən fakt. Amma sistatin C isə bu bütün əzələdən, yaşdan asılı olmadan çox nadir bəzi xüsusi hallar istisna demək olar ki, dəyişmir. Ona görə də artıq son vaxtlar kreatinin yox, kreatin və sistatin C ikisi birlikdə dəyərləndirib EGFR hesablama başlanır. Amma protokollarda hələ təkcə kreatin EGFR hesablamanın da üstündə dayanır. Yəni bu ikinci plana düşmür tələb edirsəniz. İndi biz deyəlim ki, xəstəmizin kreatinini baxdıq normaldır, EGFR-ımız normal. Biz hələ də bu xəstələrimizə sağlam deyə bilərikmi? Sağlam deyə bilmərik. Çünki bizim bir dənə baxmamız olan önəmli bir faktor var. Albuminuriya. İndi bax deyə bilərsiniz, doktor, bax biz kardioloquq, nə işimizə lazım, nəyimə lazımdır bu EGFR, albuminuriya? Ancaq baxın yoldaşlar, 2026-cı ildə məqalə dərc olundu. Hansı ki, EGFR-la əlaqəli yanaşı xəstəliklərin ağırlaşmalarını izləyirlər. Bir dənəsi də 2023-cü ildə dərc olunmuşdu. EGFR və albuminuriya ilə bağlı yanaşı xəstəliklərdə aparılan analizlərə baxıla görə hansı xəstəliklər ağırlaşmalar artır bunlara. Bax, birinci qrup xəstələrdə EGFR-ımız normaldır, albumin uriyamız yoxdur. Bu adamlar referans olaraq bir təyin olunur. Ondan sonra baxırlar, EGFR aşağı düşüb, ancaq hələ də albuminuriyası olmayan xəstə qruplar nə baş verdi? Bütün ölümlər 1 idi, oldu 1.3. Kardiovaskular ölümlər 1 idi, oldu 1.4. Hospitalizasiya 1 idi, oldu 1.3. Koronar arter xəstəliyi 1 idi, oldu 1.4. İnsult 1 idi, oldu 1.4. Ürək çatışmalı 1 idi, 1.6. Gördüyünüz kimi bu formada perifer kardiyak 1 idi, 1.4 artdı xəstəliklər. Digər xəstə qrupu hansılardır? EGFR aşağı olan və yanaşı albuminuriyası olan xəstələrə. Baxdılar, bütün ölümlər 1 idi, oldu 1.3, o da oldu 1.6. Kardiovaskular ölüm 1.4-dən qalxdı 1.7-yə, hospitalizasiya olduğu kimi qaldı. Koronar arter xəstəliyi 1.4-dür, 1.7 oldu. İnsultumuz 1.6-ya, ürək çatışmağı 1.8-ə. Gördüyünüz kimi nədir? EGFR xəstə, yəni böyrək xəstənin həm EGFR azaldı, həm albuminuriyası azaldıqca həmin bu sadaladığımız xəstələrin ağırlaşmaları da artmağa başladı. İndi biz dedik ki, ürək çatışmazlığı 1 idi, oldu 1.6, 1.8. Yəni bu nə deməkdir 1.8? Yəni hər 1000 xəstədən 800-ü ürək çatışmazlığı mı ağırlaşdı? Yox, o demək deyil. Bu qrupda hər 1000 nəfərdən 10-unda deyəlim ki, ürək çatışmazlığı yaranırsa, bax bu qrupda bunu bir götürəndə artıq həm EGFR aşağı düşəndə, həm albuminuriyası yaranan xəstələr nə baş verdi? Hər 1000 xəstədən 18-ində ürək çatışmazlığı yaranmağa başladı. Yəni bu xəstə ürək çatışmazlığı yaranan qrup 1.8 dəfə artdı. Digər ümumi xəstə sayına görə yox. Biz burada diqqət eləsək, albuminuriya deyəndən hansı terminə qısaltmaya baxdıq? UACR qısaltması var. Bu nə deməkdir? Urain, yəni silikdə albuminin kreatinə olan nisbəti. Yəni silikdəki sadə spot silikdə olan sadə zulan deyil, orada olan albuminin kreatinə nisbəti. Bəzi laboratoriya buna baxır, bəzi laboratoriya baxa bilmir və bu göstərici bizə nə edir? Böyrək xəstəliyin erkən markeridir. Normal 30-dan aşağıdır, 30-dan yuxarı artıq yüksəlməyə sayılır. İndi biz baxdıq ki, xəstəmizin EGFR-ını və albuminuriyasını əsasən ürək damar xəstələri artır. Ona görə deməli belə bir risk hesablaması çıxartdılar. Prevent risk hesablaması. Bu bizə nəyi verir? Xəstələrimizdə 10 və 30 illik ürək damar xəstəliklərinin yaranma ehtimalını hesablayır. Kimlərdə? 30-79 yaş arası, ancaq ürək damar xəstəliyi hələ aşkarlanmamış. Yəni bir xəstəyə stent qoyulubsa, bu xəstəlikdə bu düsturu hesablamağın mənası yoxdur. Xəstə gəldi, deyəlim ki, 1-8 yaşı var. Mən baxıram, məsələn, şəkəri var, nefropatiyası var, albuminuriyası var. Bu xəstəmizin nə dərəcədə risklidir, 10 il ərzində bu adamın damar tıxanma ehtimalı nə qədər yüksəkdir, bax, bu kalkulyatorla hesablayıram. Burada nə bax, cinsiyyəti, yaşı, total xolesterol, HDL xolesterol, sistolik təzyiq, şəkər, siqaret çəkməsi, baxın, bir dənə bu bənd əlavə olunubdur. EGFR gördüyünüz kimi artıq EGFR-a üstünlük verilməyə başlayır. Onun təzyiq dərmanı istifadə etməməsi, statin istifadə etmək və bədən çəkə indeksi. İndi base seçdikdə bunları dolduruq.
Yox, bu ACR-ni seçsək, burada artıq bir dənə də əlavə bir bölmə açılır ki, orada da demək silikdə olan proteinin kreatinə olan nisbətini hesablayıb daxil edirik. Qlikohemoqlobin bölməsində seçsək, bir dənə də burada əlavə bölmə açılır ki, orada da 3 aylıq şəkərimizi daxil edirik. STI nədir? Xəstənin sosial vəziyyəti. Yəni xəstə kasıbdırsa, xəstə dərmanı sabahlarım dayandıracaqsa, bir aydan sonra davam eləməyəcəksə, bu da artıq ondan önəmli bəndlərdən biridir. Bir də full seçsək, bunların hamısı seçilmiş olacaqdır. Onu əsasən bizə hesablayır və xəstəmizin 10 və 30 il sonra yarana biləcək ürək-damar xəstəliyi riskini hesablayıb deyir. İndi baxın, bir xəstəmiz var, 47 yaşlı xanım xəstə. Şikayəti yüksək təzyiq, bisoprolol başlayıblar 5 mq-dan bir dəfə, kreatini 1.1. Belə baxan xəstəmizdə çox da belə yüksək riskli əhəmiyyətli görsə, orta yaşlı bir xanım xəstədir, kreatin 1.1. Gəlin baxaq EGFR-nə. Baxın, seçdim birinci bəndi, cinsiyyəti xanım, yaşı 47, kreatin 1.1. Baxın, EGFR necə çıxdı? Yəni xəstəmizin təkcə kreatininə baxıb sağlam demək hesab düşürməməliyik. GFR-ımız nədir? Yəni artıq 60-dan da aşağı düşsə, artıq növbəti böyrək xəstə, xronik böyrək xəstəliyi mərhələsinə keçir, dəstəmizə gətirin. Bunu baxdıq və dedik qan silikdə albuminin kreatin nisbətimizdə 40 mq. İndi bax nə edəcək? Bu xəstəyə necə yanaşacaq? Bizim növbəti bir risk sinifləndirməsi cədvəlimiz var. Buna KDIGO deyirik. Buna böyrək həkimləri daha çox istifadə edir. Bu cədvələ, bu cür rəngli cədvələ heat map deyilir. Yəni gördüyünüz kimi bu sanki soyuq sahədən isti sahəyə doğru belə dəyişir. İndi bayaqki xəstəmizin EGFR 62 idi, albumin ürəsi, yəni albumin kreatin nisbəti 40 idi. Baxaq gələ hara düşür? Baxın 62 buradan 32 40 da gəldi düşür bura. Nə deyir? Trit. Yəni bu xəstəliyə mütləq böyrək qoruyucu bir müalicə alınmalıdır. Digər zona treat and refer bölməsi düşmək nə deməkdir? Həm biz bir tərəfdən müalicəsini başlayacağıq, təzyiq xəstə təzyiqini stabilləşdirəcək və refer dediyimiz nefroloqa yönləndirəcək bu xəstəni. Gördüyünüz kimi bir dənə də bir risk sinifləndirmə bu cədvəlimiz var. Başqa gizli hansı bizim düşmənlərimiz var? Subklinik kardiovaskulyar xəstəlik. Bu nə deməkdir? Subklinik yəni xəstəlik var, ancaq ortada bir əlaməti yoxdur. Bizim bu AHA guideline-da subklinik kardiovaskulyar xəstəlikdə 2 dənə xəstəlik daha. Subklinik koronar ateroskleroz və ürək çatışmazlığı önü vəziyyət bunlar daxil edir. Bu nə demək? Xəstə infarkt keçirməyib, stent qoyulmayıb, açıq ürək əməliyyatı olunmayıb, insult keçirmə, ödəm yox, tənk nəfəsi yox. Xəstənin yuxarıda sadalanan xəstənin uyğun şikayətləri yoxdur. Ancaq nə var? Bu sadalanan bu dediyimiz xəstəliklərin yaranma ehtimalı çox yüksəkdir və artıq yaranmağa da başlar. Bu demək, yəni çox yüksək, yəni demək ki, bunun qarşısını almasaq, tez tədbirlərimizi görməsək, xəstəmiz infarkt keçirər, əməliyyat olunur və s. və s. Buna subklinik kardiovaskulyar xəstəlik deyilir. Və necə biləcəyik biz bu gizlin gedən subklinik kardiovaskulyar xəstəlikləri? Demək, birinci metod bizim koronar arteri kalsifikasiyasının hesablanması var. Agatston skor. Bunu radioloqlar hesablayır. Baxın, burada bir KT görüntüsü var, görürük burada. Burada birinci xəstəmizin koronar damarları diqqət eləsək, heç bir kalsifikasiya görünmür. Ancaq burada ikinci xəstəmizin koronar damarına baxın, çox ciddi kalsifikasiyası var. Burada hesablanıbdır, məsələn 1200 yazılıbdır. İndi bilmirəm nə qədər düzdürsə. 1200. Yəni gördüyünüz kimi bu kalsifikasiya dərəcəsi 100-dən yuxarı olanları subklinik koronar ateroskleroz deyəcəyik. Və koronar angiolmuş bir xəstədir. 70-80% misal üçün damar darlığı var, yəni görülmüş. Və KT angioqrafiyada da bir koronar damar darlığı aşkarlanmışdı və ankl braxial, yəni topuq braxial indeksdə hesablanması. Bu nə deməkdir? Xəstənin topuqda olan təzyiqlərimizi ölçürük və braxialda olan təzyiqləri ölçürük. Normalda ayaq aşağı tərəfdə olan təzyiqlərimiz yuxarı tərəfdən bərabər və yuxarı olmalıdır. Amma bizim aşağı tərəfdə olan təzyiqimizin bölsək, yuxarı tərəfdə təzyiqsə 1 ilə 1.3 arası olmağı normal deyəcəyik. 0.9 və aşağı olmağı artıq perifer arter xəstəliyi üçün çox önəmli bir müayinə metodudur. Əgər bir xəstənin periferik ateroskleroz gedibsə, bu xəstə periferik arter daralıbsa, yanaşı olaraq digər damarlarında da ateroskleroz getməyi ehtimal çox-çox yüksəkdir. Yəni 60% qədər olur ki, ürək damar xəstəliyi, yəni koronar da. Ona görə Natvan doktor bilər, yəni periferik arter xəstəliyi çıxan xəstələr mütləq yanaşı koronar angioqrafiya da olunur ki, ürək damar inkar olunmalı. Ya bu apardığımız müayinələr nə edir? Bizə subklinik koronar ateroskleroz xəstəliyinin qarşısını aşırılmağa kömək edir. Ürək çatışmaz önü vəziyyəti də exoda bu struktur dəyişikliklər aşkarlansa, bu dəyişikliklər arasında və yanaşı olaraq kardiok biomarkerlər BNP, NT-proBNP-miz yüksəlsə,
Buna da ürək çatışmazlığı önü vəziyyətlər deyilir. İndi bir də nə var? Subklinik kardiovaskülər vəziyyət deyil, ona ekvivalent hallar var. Bu nə deməkdir? Baxın, xəstədə artıq bu tünd çəhrayı və qırmızı sahəyə düşən xəstə qrupları koronar arteriya xəstəyə baxımından çox yüksək riskli xəstələr. Bunlarda hətta AHA 2026-cı il dislipidemiya qaydalarında bunları statin başlamağı tövsiyə edilir. Halbuki əlimizdə heç bir anjiyo, koronar anjiyopatia heç bir şeyimiz yox yəni. Amma xəstə sadəcə bu qrupa düşübsə çox yüksəkdir. Yəni mən özüm yoxlamaq məqsədinlə bu prevent risk faktor kalkulyatoruna götürdüm, nə etdim? EGFR 25 daxil elədim. Orada digər parametrlər ki var. Onları çox aqressiv yox. Yəni yuxarı norma kimi daxil edən təsəvvür 16, 17%, 20% kimi belə yüksək riskli faizlər çıxardır. Demək ki, bu xəstə qruplarda nədir? Özlərində əlimizdə olan sübuta yetirilmiş bir görüntülənmiş koronar xəstəlik olmasa belə, bunlar çox yüksək riskli qrup sayılırlar. Digər, yəni xəstəmiz məsələn gəlib heç bir anjiyo olunmuyubdur, heç bir müayinələrimiz yox, koronar damar darlığı yoxdur, amma nə var? Prevent risk faktorumuz 20%-in üzərindədir. Bu belə özü subklinik koronar ateroskleroz xəstəliyinə ekvivalent bir haldır. Digər növbəti bir gizlin düşmənimiz nədir? Bizim metabolik sindrom. Baxın, bu xəstəmizə baxın. 47 yaşlı xanım xəstə, HDL 48, triqliserid 170, azlıq qan şəkəri 100. Belə baxdıqda heç ki, çox da belə bir əhəmiyyətli bir dəyişiklik yox, amma metabolik sindrom şərtlərində nə var? Məsələn, qadınlar üçün HDL-in 50-dən aşağı olmağı, bu məsəl üçün bir qaldı, triqliserid 150-dən yuxarı olmağı, təzyiqin bu göstəricinin yuxarı olmağı, azlıq şəkərinin 100 və 100-dən yuxarı olmağı, bel çevrəsinin bu göstəriciləri olmağı və s. Bu göstərilən 3 və 3-dən çoxlu olmağı artıq metabolik sindrom deyilir. Yəni desəz ki, bəs metabolik sindrom bir tərəfdən niyə əhəmiyyətlidir? Deməli, metabolik disfunksiyaya bağlı yaranmış qaraciyər piyələnməsi xəstəliyi var. Asıllıdır qısaltmasına buna çox rast gəlməyə başlayır artıq. Burada nə baş verir? Qaraciyər piyələnməsi olmuş xəstələrdə oksidativ stres yüksəlir, insulin rezistansı yüksəlir, xroniki iltihab yüksəlir və bu da nəyə gətirib çıxarır? Aterosklerozu, endotel disfunksiyasını artırmağa başlayır. Həqiqətən bunları görür. Baxırlar ki, qaraciyər piyələnməsi olmuş xəstələrlə yanaşı olaraq 25-30% ürək damar xəstəlikləri digər xəstələrlə müqayisədə daha yüksək risk daşıyır. Demək, bizim bir dənə belə gizlin düşmənimiz var. İndi hansı gizlin düşmənlərimiz var? Xroniki böyrək xəstəliyi var. EGFR artıq bu prevent risk faktorda belə hesablanır. Albuminerasiya olanlar da bir vaxt tədqiqatlardan gördük ki, albuminer yarandıqca ürək damar xəstəlikləri riski artır. Var. Subklinik kardiovasküler xəstəliklər və ona ekvivalent hallar belə, yəni dediyim kimi, o böyrəklə ciddi böyrək çatışmazlığı olan, hansı ki, tünd çəhrayı, qırmızı zonada olanlar, onlar belə gizlin biz nə deməkdir? Ürək damar xəstəliyi riski daşıyırlar. Metabolik sindrom olan artıq çəki olsun, qaraciyər piyələnməsi, bunlar da bizim nədir? Belə gizlin düşmənlərimiz hansı damar tıxayan səbəb olur. Bəs hansı sinfləndirməmiz var? Prevent var dedik, 10 və 30 illik bizə ürək damar xəstəliyi riskini hesablayır. Və Kligo hitmət dediyimiz orada biz EGFR və albuminləri əsasən sinifləndiririk və bizə nəyə kömək eləyir? Müalicə və yönləndirmək üçün kömək eləyir və subklinik kardiovaskülər ekvivalent halları da bizə təyin etməkdə kömək eləyir. Bəs düşmənlərimizi bildik. Bu düşmənlərimizə qarşı hansı silahlarımız var? Gəlin indi bir-bir onlara baxaq. Demək, baxıblar ki, bizim bağırsaqda bir maddə sintez olunur. Hansı ki, həmin maddə quruluş baxımından oxşuyur qlukagona. Ona görə bu maddə deyiblər, glukagona bənzər peptid 1. Bu peptid niyə önəmlidir? Bu peptidi baxırlar ki, insulin sekrasiyasını stimulyasiya eləyir. Ona görə də şəkər xəstəliyi müalicəsinin effekt olacağını düşünüb bu dərmanla araşdırma başlayırlar. Bu maddə qanda az müddətdə qaldığı üçün bizim üçün lazımdır ki, qısa müddətdə parçalandığı üçün bu bizə lazım olan bu effekti əldə edə bilir. Ancaq sonradan araşdırırlar ki, bir də Gila Monster deyə bir belə kərtənkələ var. Bunun ağız suyunda eyni bu quruluşda başqa bir peptid var. Exendin 4 peptidi. Bu peptid eyni quruluşdadır, amma fərqi nədir? Orqanizm bu peptidi parçalama sürəti zəif. Yəni iynəsi vurulur, məsələn, bir həftə qanda qalır. Ona görə məqsəd şəkəri müalicə etməkdir. Ancaq sonradan baxırlar ki, həmin bu maddəni qana yeritdikdə beyində iştahı tonuzlama, yəni durmaq hissi verir. Ondan sonra mədədən bağırsağa yeməyin boşalması sürətini azaldır.
Mədaltı vəzdə insulin sekresi, insulin və bu xüsusiyyətlərinə görə həm şəkərin müalicəsi, həm də digər xüsusiyyətlərinə görə nədir arıqlamaq üçün. Baxdılar ki, şəkər azaldıqca böyrək nefropatiyası da, diabetik nefropatiya da deməli proqressiya azalmağa başlayır, EGFR-ın artmağı, zəifləməyə başlayır. İştah azaldığı üçün arıqlamaq başlayır. Şəkər müalicəsi yaxşı effekt olur və yanaşı olaraq arıqladığı üçün həmçinin qaraciyər piylənməsində də nə edir? Qaraciyər piylənməsini azaldır. Baxın, bir dənə silahımız bizim gizli düşmənlərimizdən bax nefropatiyamızdır, artıq çəki, qaraciyər piylənmə, şəkər 4 dənəsini eləyir, müalicəsinə kömək eləyir. Başqa hansı silahımız var? ATF və ARB-lər. Bunlar nə edirlər? Baxın, bizim böyrəkdəki efferent bildiyiniz kimi bu glomerulada bu bizim efferent damarımız nə qədər vazokonstriktiv, yəni daralmış vəziyyətdə çox qalsa, baş verir. Burada başlı təzyiq yüksəlmə, qan gəlir, bu tərəf daralmış vəziyyətdə təzyiq yüksəlir. Təzyiq yüksəliksə bu glomerulanın zədələnməsi artır, buradan proteinurin çıxması artır və kreatinin yüksəlməsi, zədələnməsi arta-arta gedir. Ondan sonra xəstə qruplarının veriblər ATF, ARB hansı birini veriblər. Məsələn, baxırlar ki, efferent damarlarda genişləndikdən sonra burada təzyiq azalır və nəticədə nə edir? Proteinuria da azalır, böyrəyin zədələnməsi də azalır və kreatin yüksələ-yüksələ getməsi illərindən o da nə edir? Zəifləyir. Ona görə də bizim bu bronki böyrək xəstəlikləri, proteinuriyalı xəstələrimizdə bu dərmanlarımız bizim silahımızdır. Növbəti silahımız hansıdır? SGLT2 inhibitorlar. Biz bilirik ki, bizim böyrəkdə filtrasiya zamanı birincili siliyin içərisində olan qlukoza keçirdi proksimal qıvrım borusuları, buradan təkrar geri sorulurdu. Ancaq şəkərin müalicəsi üçün tapılmış bu dərman burada SGLT2 dediyimiz reseptorları bloka etdikdən sonra şəkərin geri sormasını inhibə edir və nə edir? Şəkər silikdən xaric olmağa başlayır. Ondan sonra başlar ürək çatışmazlığında, albuminuriyalı xəstəlik, xroniki böyrək xəstəliyinin proqress azaltmaqda, böyrək xəstəliyinin dializə getməni azaltmaqda və ürək damar xəstəliyinə bağlı ölümləri də azaltmaqda bu dərman effektiv olur. Görün nə qədər faydası var. Yəni ondan sonra başlayır nə şəkər xəstələri, həkimləri, həmçinin böyrək həkimləri, həmçinin ürək həkimləri də bu dərmanı istifadə etməyə başlayırlar. Növbəti bizim silahımız, demək, biz qanda aldosteron miqdarı artdıqca nə baş verir? Xroniki iltihab, fibroz, damar sərtliyi, vazokonstruksiya və interstisial toxumanın natrium artması. Hansı ki, bunlar ürəyin, məsələn, bütün orqanlarda heç istəmədiyimiz bir prosesdir ki, və bunun qarşısını almaq üçün də həmin bu mineralokortikoid reseptor antikonstitlərindən istifadə, bu da mən Fineron qeyd etmişəm, istifadə olunmağa başlar. İndi bəs deyə bilərsiniz, spironolakton vardır. Fineron nəyə görə? Hər ikisi də mineralokortikoid reseptor bloklayırlar, EMR bloklayırlar. Hər ikisi aldosteron təsirini azaldırlar. Antifibrotik təsiri Fineronda daha yüksəkdir. Antiinflamator, yəni iltihab əleyhinə təsiri yenə Fineron daha yüksəkdir. Spironolaktonlar steroid quruluşdur, Fineron qeyri-steroid quruluşdur. Bu nəyə görə önəmlidir? Baxın, steroid quruluşu olduğu androgen, progesteron reseptoruna bağlanır. Ginekomastiyada, libido azalması, östropozu və s. yarada. Alo, səsim gəlir? Hə, Gəlir doktor, davam edin. Mən mikrofonu bağlamağa çalışıram qoşulanların. Buyurun. tamam. Hə, digər Fineron qrupunda isə mineralokortikoid reseptorlarına daha selektiv bağlandığı üçün bu sadaladığımız hormonal pozuntular nəyə daha az rast gəlinir. İndi silahlarımız var. Bax, xroniki böyrək xəstəliyi üçün silahımız nə idi? ATF, ARB, SGLT2, GLP-1-imiz. Xroniki böyrək xəstə albumina yanaşı şəkər albumina ikisi bir qoşulduqda ATF, ARB, yenə də SGLT2, GLP-1-imiz və Fineron da baxın albumina şəkərlə birlikdə oldu. Fineron da qarşı effektivdir. Artıq çəki pəhrizdir, GLP-1-dir. Bariatrik və metabolik əməliyyatlar bizim burada silahımızdır. Qaraciyər piylənməsi hansı ki bizim gizli düşmənlərimizdəndir. Onda pəhriz və GLP-1 reseptor antikonstitləri bu istifadə olunur. Şəkər xəstələri SGLT və GLP-1 bizim silahımız. İndi düşmənlərimizi aşkarladıq, silahlarımızı hazırladıq. Necə qaldı bir müharibə planımızı qurmaq. Bax, indi biz öyrəndik bu silahları. İndi bizim qarşılaşdığımız bütün şəkər xəstələrinə bu öyrəndiyimiz dərmanları təyin etməkdən başlayacaq sizi, yoxsa nə olacaq? Bu bizim danışdığımız dərman qruplarına biz deyirik kardioprotektiv dərmanlar. Yəni ki, digər şəkər məsələn metformindən fərqli olaraq SGLT2 həm şəkəri azaldır, həm də nə bizim kardioprotektiv effekti var. İndi bizə lazım kardioloji risk qrupunda olanlarda həmin dərmanlara üstünlük verir. Bunu necə təyin etmək? Baxın, bizim iki xəstəmiz var. Bu xəstəmiz də 38 yaşında şəkər xəstəsidir.
Bu xəstəmiz də 38 yaşlı şəkər xəstəsidir. Bu xəstəmizdə biz risk hesablamaq üçün biz nəyə baxırdıq? Prevent riskinə. Baxın, bu xəstəmizin prevent riski 3%-dir. Bu xəstəmizin prevent riski 15%-dir. Biz bu xəstəmizdə nə edəcəyik? Deyəcəyik ki, siz yaxınlar şəkər həkimisi müalicəsini o tənzimləsin. Ancaq bu xəstəmizdə biz də müdaxilə edirik. Yəni bu xəstəmizə də metformin verirsə, şəkəri azaltmaq üçün, bu xəstəmizə də metformin verir, şəkər azalt. İkisinə də deyirəm şəkər stabilləşdiririk. Amma bu xəstə biz yanlış eləmiş oluruq. Yəni metformin yox, biz bu xəstəmizə prevent riskimiz yüksək olduğu üçün nə etməliyik? Kardioprotektiv şəkər azaldan dərmanlardan. Yəni biz bu xəstədə göstərici nə olacaq? Artıq GLP-1 reseptor antagonist istifadə edilir. Çünki çəki azaltmasa, qaracəp eləməz, qarşısı almasa nə edəcək? Bu xəstədə o yöndən ürək damar xəstələrinin ağırlaşmasının, yəni sadəcə şəkəri azaltmış olacaq. Ürək damar xəstələri ağırlaşmış. Bu xəstə üçün belə qalsa ürək damar tıxanması, infarkt riski çox-çox yüksəkdir. Amma digəri sadəcə şəkər həkimi öz istədiyi istər metformin yazar, başqa şəkərlərin hansını istəyər yaza bilər. Ona görə biz bu xəstəliyi nə edəcəyik? Qaracəp eləməsini dəyərləndirəcəyik. Ondan sonra varsa xronki böyrək xəstəliyini, ondan sonra albumin hamısına baxmalıyıq ki, görə hansı varsa ona uyğun silahlarımızdan istifadə edib xəstənin ağırlaşmasının qarşısını almalıyıq. İndi baxaq protokolda nə cür yanaşılır. Deyir ki, məsələn, şəkər xəstələri misal üçün. Riskimiz varmı? Məsələn, yoxdursa şəkər həkimi öz məşğul olur xəstəliyinə. Əgər varsa nə deməkdir? Yəni prevent riskimiz 7.5-in üzəridirsə, bərabər üzərəcək. Demək bizim risk daşıyır. Ona biz tərəfdən bizə bayaq dediyimiz silahlardan istifadə. Və yaxud da preventimiz lap deyəlim 7.5 deyil, ancaq nə var? 50 yaşlı şəkər xəstəliyi var və bir də o gizli düşmənlərimizin hər hansı bir dənəsi də yanaşı varsa, biz artıq kardioprotektiv şəkər dərmanlarından istifadə etməliyik. İndi deyəlim ki, şəkər xəstəsində iki cür silahımız var. GLP-1 də dedik, insulin intensivini artırır, şəkəri azaldır. SGLT-də. İndi mən hansı xəstə nə cür istifadə edəcəm? GLP-1-i çəki azaltdığı üçün artıq çəkili, qaraciyər piyələnməsi olan, ciddi şəkər yüksəlməsi olanlarda GLP-1-ə üstünlük verib kardioprotektiv yanaşacam. Amma xronki böyrək xəstəliyi və ürək çatışmazlığı ön vəziyyətlərdə SGLT2 inhibitor istifadə edəcəyik. Yanaşı olaraq şəkəri stabilləşdirmək üçün metformin də başlana bilər, problem yoxdur. Hələ də şəkər stabilləşməsə bu dərmanlar üçünü də, yəni GLP-1, SGLT, metforminin kombinə edib şəkəri stabilləşməyə çalışa bilərik. Bəs xronki böyrək xəstəliyində nə deyir? Əgər şəkərimiz yoxdursa, albuminuriya yoxdursa, biz bir şey eləmirik. Yox, əgər xəstənin şəkəri yox, amma albuminuriyası varsa, burada var ciddi albuminuriya, bir də yüngül albuminuriya. Məsələn, mənim xəstəm var, şəkəri yoxdur, albuminuriyası var idi. Mən burada məsələn RAS inhibitorlarından istifadə edirəm. Məsəl üçün mən irbesartan 150 mq-dan başlamışdım. Təzyiqini kontrol müayinələri daha sonra 300 mq-a qədər qaldırdım. Albuminuriyası qarşısını almasa, yanaşı SGLT-ni də istifadə eləmək olar. Ciddi albuminur olanlar artıq RAS-la SGLT ikisini də istifadə etməliyik, yəni göstəriş. Şəkərimiz var. Şəkərimiz varsa artıq biz burada nə edəcəyik? Demək, xronki böyrək xəstəliyi və yana şəkərimiz varsa, RAS-la SGLT-mizi birlikdə istifadə edəcəyik. Albuminuriyamız yoxdursa, bir ildən bir izləyəcəyik. Çünki şəkər xəstələrində ildə bir dəfə izləmək albumin yarına bilər gələcək. Yox, albuminuriya varsa, yəni bu iki dərmanı istifadə elədik, albuminuriya keçməzsə 3-6 aydan bir kontrol müayinədə, nə edəcək? Növbəti dərmanımız nədir? Non-steroid mera, yəni Fineron dedik bayaqlar. O istifadə oluna bilər və GLP-1. Bax, mənim xəstəm var, şəkər xəstəsidir. Mən onunla irbesartan empaglifozla başlamışdım. Daha sonra bundan dozasını qaldırıb titrədim. Baxdım ki, albumin hələ davam edir. Yanaşı olaraq Fineron başladım. İndi mən son başladım, yəni bir ayda başladım. 3-6 aydan bir izləyəcəyim. Hələ də burada Fineron istifadə olunur, keçmədisə GLP ilə birlə kombinə etmək olar xəstəliyi. Burada GLP-1 ilə Fineron arasında qaldıqda dediyim kimi hansı çox ciddi çəkili xəstə qaraciyər pəylənməsi olan xəstədə GLP-1-ə üstünlük verəcək. 3-6 aydan bir də çağrı xəstənin kontrol əslində bizim verməli olduğumuz analiz budur. Silikdəki albumin kreatinin nisbəti. Ancaq dediyim kimi bizdə yoxdur. Olan yeri bir baxad 60 manat civarında 2 həftəyə cavab gəlir məsəl üçün. Amma baxdığımız xəstələrdə olur yəni. Amma belə silikdə ümumi proteində baxıb şey deyirik, indi bu günümüz üçün. 3-6 aydan bir çağırıb analizinə baxırıq. Hələ də əgər albuminuriya dayandısa, son müalicə ilə qaldığımız yerdən davam edirik. Yox, albumin hələ də davam edirsə, nə edəcəyik? Fineron dediyim bayaq MR antagonistlərinə GLP-1-i nə edəcəyik? Kombinə eləyib albuminlə qarşı müalicəsini istifadə edə bilərik.
Ondan sonra artıq çəkili xəstə və kardiovaskulyar xəstəlik. Yəni hətta şunu təsəvvür edin, xəstənin artıq çəkisi var və damarında 80% darlıq var və yaxud da 2 il əvvəl bir stent qoyulubdur. Artıq ürək damar xəstəliyi varsa biz burada heç bir risk hesablamayacağıq. Çünki riski nədir? Kimdə hesablayırdıq? Xəstəlik ortaya çıxmayıbdı, amma ehtimal yüksək. Onları biz ona görə nə edəcəyik? Bizim kardioprotektiv dərmanlarımızdan xəstəmizə pəhrizlə təyin edəcəyik, yanaşı GLP-1 də mütləq başlayacağıq. Əgər dediyim kimi kardiovaskulyar xəstəlik ortaya çıxmasaydı, biz risk hesablayacağıq. GLP-1-lə mi başlayaq, yoxsa başqa pəhrizlə nəsə izləyək. Burada GLP-1-i birinci başlamaq tövsiyə olunur. 5-10% çəkidə azalma olsa, son qaldığımız yerdən dərmanı davam edir. Yox, azalma olmasa, metabolik və ya bariatrik cərrahi əməliyyatda tövsiyə olunur. Şəkər və ürək damar xəstəliyi ortaya çıxdısa, yenə də baxın, ürək damar xəstəliyi ortada varsa, biz nə edəcəyik? O kardioprotektiv dərmanlarımızı ilk başlayırıq. Yəni ya GLP-1 ya SGLT. Bunları dediyimiz GLP-1-i artıq çəkidə, qaraciyər piyələnməsində öncəlik verəcəyik. Xronki böyrək xəstəliyi, ürək çatışmazlığı önlü vəziyyətlərdə isə SGLT-yə öncəlik verəcəyik. Bu iki dərman hansı birini başladıq, hələ də şəkəri stabilləşdirə bilməsək, ikisini birlikdə kombinə şəkildə başlayıb, hələ də yenə də effektiv olmasa, yanaşı metforminlə kombinə edib şəkəri stabilləşdirməyə çalışmalıyıq xəstələrdə. Ondan sonra şəkərli diabet və artıq çəki xəstələrimizdə yenə biz demək elə bir dərman seçməliyik ki, baxın burada ən optimal dərmanımız nə olacaqdır? GLP-1-imiz. Yəni həm şəkəri azaldacaq müalicəsində, həm çəkimizi azaltmaqda kömək edəcək, həm diabetik nefropatiyanın qarşısını alacaqdır. Ona görə burada bu kombinasiya istifadə edirəm. Qaraciyər piylənməsi, baxın, qaraciyər piylənməsi və artıq çəki. Burada artıq fibroz yaranırsa, nə edəcəyik? GLP-1 öncəlik verəcəyik. Şəkərli diabet, qaraciyər piylənməsi. Burada da artıq fibroz riskimiz varsa, nə edəcəyik? GLP-1-dən istifadə edirik. Baxın, burada qaraciyər piylənməsi olmuş xəstələrdə semaglutid dediyimiz bu GLP-1 reseptor antagonistləri nə edibdir? Qaraciyər piylənməsinin əhəmiyyətli dərəcədə azalmışdır. Fibrozun artması, qaraciyər fibrozun artmasında da semaglutid qrupunda bir artış izlənməmişdir. Yəni stabil olduğu kimi qalmışdır. Fibroz bilirsiniz geri dönən bir xəstəlik deyil, hal deyil. Ona görə amma onun artmamağı belə, o fibroz sahəsinin artmamağı belə üstünlükdür. Ürək çatışmazlığına yenilik. Baxın, ürək HFpF xəstəmizdə artıq çəkir. Bu iki xüsusiyyət varsa GLP-1 tövsiyə olunur. Amma atıf fraksiyası azalmış, artıq çəkili xəstələrimizdə GLP-1-in bizə faydası və ya ziyanı olub-olmadığı bilmirik. Hələ ki, bununla bağlı bir araşdırma tədqiqat tam dəqiq yoxdur. Şəkər xəstəliyi varsa xəstədə, yanaşı FPF varsa SGLT ən öncəlik, yəni həm ürək çatışmazlığının, həm şəkərin müalicəsində öncəlikdir. Xəstədə əlavə çəki varsa GLP-1-də istifadə edə bilərik. Atın fraksiyası azalmış ürək çatışmazlığı özündə də şəkər varsa SGLT inhibitoru nədir? Öncəlikli dərman preparat seçimimizdir. Atın fraksiyası ürək çatışmazlığı, xronki böyrək xəstəliyi yenə SGLT ilk seçim preparatımızdır. Yanaşı diabetik nefropati, albuminuriya varsa finerenondan da istifadə oluna bilər. Atın azalmış ürək çatışmazlığı, xronki böyrək xəstəliyi nə edir? SGLT 2-dən başqa olaraq ARNI və RAS inhibitorları nə edir? Bu xəstəlik qruplarında ilk seçim öncəlikli silahlarımızdandır. İndi təkrar öyrəndiklərimizi, gizli düşmənlərimiz nə idi? Kreatinin normal, ancaq EGFR aşağı olan xəstə, baxın, gizli düşmənimizdir. Kreatin normaldır, ancaq albuminuriyası yüksək olan gizli düşmənimizdir. Metabolik sindromda xəstələr artıq çəkidir, qaraciyər piylənməsi, bunlar bizim üçün gizli düşmənlərimizdir. Subklinik kardiovaskulyar xəstələr və ekvivalent hallar unutmayaq qətiyyən. Çünki dediyimiz bunlar heç bir şikayət olmayan, ancaq xəstəni dəyərləndirib baxırıq ki, o qırmızı sahələrə, bütün səhrai sahədə düşən xəstələrdir bunlar. Halbuki yəni bunları biz öz tərəfindən kardioprotektiv yanaşmasa nə edəcək? Bunlar çox yüksək risk daşıyırlar yanlara. Silahlarımız nə idi? ACF arabeyn, xronki böyrək xəstəlikləri və albuminuriya da önəmlidir. SGLT 2-miz xronki böyrək xəstəliyi, şəkər, ürək çatışmazlığı, albuminuriya önəmlidir. GLP-1 reseptor aqonistlər, xronki böyrək xəstəliyi, artıq çəki, şəkər və qaraciyər piylənməsində çox önəmlidir. Fineron, xronki böyrək xəstəliyi, şəkər və yanaşı albuminuriya qoşulanlarda bizim müalicəsi önəmlidir. Pəhrizli, metabolik bariatrik cərrahiyyə artıq çəkili xəstələrimizdə önəmlidir. Risk dəyərləndirmə üçün hansı kalkulyatorumuz? Prevent risk kalkulyatoru və KDIGO heatmap'imiz bizim üçün bir risk dəyərləndirmə kalkulyatorudur.
Sonda belə bir demək Christian Barnard bir ürək damar cərrahdır, ürək transplantasiyasına məşğul olan bir cərrahdır. Deyir ki, mən həyatım boyu 150 xəstədə ürək köçürməsi əməliyyatı etdim və xəstəmizdə 150 xəstənin həyatını qurtardım. Halbuki mən qoruyucu tibbə, hansı ki, bizim indi danışdığımız qoruyucu tibbə yönəlsəydim 150 milyon insanın həyatını qurtara bilərdim. Məndən bu qədər Nativan doktor. Çox təşəkkür edirəm Arif doktor. Şəxsən mənə çox maraqlı bir çıxış oldu. Ə, Yəni buradan belə əslində bu çıxışdan öz adıma, yəni aldığım nəticələr hər bir xəstəyə multidisiplinar yanaşmalıyıq. Daha sonra təzyiq xəstələrində mütləq şəkildə təkcə kreatinin deyil, düzdür, EGFR-ni əksər hallarda hesablayırıq, amma yəni hansımız rutin olaraq albumin kreatin nisbətinə baxırıq və yaxud da ki prevent skorundan istifadə eləyirik. Məncə, yəni bunları rutinləşdirməliyik. Çünki həqiqətən də mövzunun adına uyğun olaraq sağlam görünən xəstələrdir. Həqiqətən də siz demiş, baxırsan ki, xəstənin ciddi bir şeyi yoxdur, sadəcə təzyiq xəstəsidir, amma onun riskini hesablayanda həqiqətən də çox şeyi gözdən qaçırırıq. Yəni öz adıma. Doktor dediniz, albumin kreatin nisbətini hesablaya bilməyəndə albumini götürə bilərik də sidikdə proteinuriyanı. Belə deyim də, açıq dedim ki, yoxdur. Mən olduğum yerdə baxılan xəstəxana da bir özəl xəstəxana Türkiyə göndərir, 60 manat müsbət. Xəstə uyğun olursa elətdirirəm. Olmasa da heç olmazdan neyniyək? Albumini baxıram. Albumin var sizlikdə artıq onda mən yenə də o böyrəyin xəstənin xronik böyrək xəstəliyi müalicə strategiyası başlayıram yəni xəstəyə. Bir də doktor, subklinik kardiovaskulyar xəstəliyi biz aşkar eləmək üçün sadəcə skordan skor yəni təyin eləyək, yoxsa ya exoda məsələn exo parametrlərinə əsasən biz bunu təyin eləyə bilərik. Çünki hər xəstəni də KT anjiyoya göndərmirik və yaxud da anjiyo eləmirik ki, orada aqatsonu hesablayaq. Bildim doktor. İndi bax, bunlardan ya xəstə gəlir KT başqa xəstə, məsələn ağciyər xəstəliyinə görə mən ən çox qarşılaşdığım xəstəxana. Xəstə gedir ağciyər öskürəyi var məsələn KT olunur. KT-də bu klassifikasiyasını yanaşı radioloq da orada vurğulayır ki, bax koronarlarda klassifikasiya var, doktorunuza deyərsiniz, onu vurur və xəstənin həkim özü mənə danışır ki, doktor, bilirəm siz bu şeyə diqqət edirsiniz. Bax bu xəstədə biz ağciyərə görə KT eləmiş, yanaşı koronar çıxdı. Bax ən çox qarşılaşdığım belə olur. Yanaşı və yaxud da başqa xəstənin qeyri-spesifik şikayət olur. Məsələn, həkim bilir, hiss edir ki, koronar damarlar normal çıxacaq. Sadəcə xəstənin şikayəti o qədər spesifikdir ki, deyir məsələn mən yerirəm, sinəm göynür, yanır misal üçün. Amma nə şəkər var, nə təzyiq, nə siqaret, cavan adamdır. Həqiqətən koronar normal çıxır, amma bəzən və normal çıxmır. Məsələn, şeydə bu klassifikasiya çıxır misal üçün. Ondan sonra təkrar xəstəni anjiyo alırlar. Belə şeylərdə daha çox olur. Amma bu topuk braxial indeksimiz də rutində düzeysə çox istifadə eləmirik. Amma periferik arteriya xəstəliyi xəstə aşkarlandısa, məsələn, xəstənin insult keçiri karotisinə baxdırırıq, karotisində bir darlıq çıxdı. Xəstənin bir periferik arteriya xəstəliyi varsa, yanaşı olaraq koronar arteriya xəstəliyinin olma ehtimalı çox yüksəkdir. Ağlımızda həmişə olmalıdır ona görə. O baxımdan Bəli, dəyərləndirmək. Doktor, CLP bir preparatlarını kardioloq mu təyin etsə daha düzgündür, yoxsa şəkər endokrinoloq mu? Sizin fikrinizcə? Bu protokollarda bizə şey eləyir, icazə verir protokollar. Amma mən çünki bir dediyim kimi təzə olduğu üçün, həm də belə şəkər həkimi birlikdə. Mən bir xəstəm, təsəvvür bir xəstəm vardı, 134 kilo xəstəmiz var. Bildiyimiz təzyiq dərman kombinasiya eləmişik, 220-lərdən salmışdıq, kombinasiya dərmanlarla 200-140-ları ancaq salmışdıq. Yəni ondan aşağı düşmürdü. Xəstə şəkər həkimi ilə birlikdə başladıq bu dərmanı. 2 aya qədər 25 kilo arıqladı. Mən təsəvvür edirəm bir kondensatdan 8 milliqram idi dərman içir xəstə. Halbuki 4 molekul kombinasiya eləmişdik. O qədər effektivdir. Yəni mən hələ ki şəkər həkimi ilə birlikdə izləyirəm, özüm tək başına təmin edirəm. Çünki şəkər də Çünki rutin olaraq biz kardioloqlar işlətmirik də bu CLP-ni. Açıqcası biraz da narahatlıq yaşayarıq da bunu təyin eləyəndə. Hələ rutin olaraq, yəni oturmayıb. Amma gördüyüm kimi, yəni protokollar, xüsusən də AHA-nın məsələn ECG-də o qədər də bu ön plana çəkilmir. AHA-da amma çox dərinə gedir. Yəni xəstənin sidiyində proteinuriya varsa belə, yəni onu şəkəri varmı, yoxmu, hamısını nəzərə alır. CLP-1-i başlayanda. Qaraciyər, yəni deyirəm çox da çəkili deyil, qaraciyər amma piyələnməsi var, fibroz başlayırsa, məsələn, bu xəstə qruplarının məsələn indi şəkər həkimi məqsəd məsələn şəkər azaltsın və yaxud da artıq çəkini azaltmaq. Amma bizim görüş başqadır. Yəni koronar arter baxımından biz dəyərləndiririk. Yəni xəstə mən çox şey deyirəm. Məsələn, xəstənin xronik böyrək xəstəliyi olanda bir vərəqdə qeydiyyat yazıram, ya reseptin arxasında ki, şəkər həkimi zəhmət olmasın, məsəl üçün
SGLT2 inhibitorlarına üstünlük verilsin. Və baxıram ki, metformin yazıb başlayıbdır. Onlar mən mesaj olaraq şəkər həkiminə göndərirəm ki, belə mesaj. Və bu CLP C-lərdə mən həkimə özünə danışıram. Deyirəm, doktor, bax, bu xəstəmizə ağrı çəkilidir. Gəl birlikdə CLP1 ilə başlayaq. O özü tənzimləyir, şəkərini də izləyir falan. Mən də çox effektiv görürəm. Doktor 2 aya dediyim kimi 4 molekul təzyiq başladım xəstənin düşmüş bir kondensatdan. Çox effektiv dərmanı, çox Hmm. razıyam bu CLP-dən. Bəli, bəli. Hər gün Doktor, öyrənirəm. Zəhra doktor qatıldı mı aramıza? Nefroloq, bizim dəyərli məsləkdaş, bilmirəm. Salam, axşamınız xeyir. Qatılmışam, Axşamınız bəli. axşamınız xeyir olsun doktor. Salamlayırıq Hər sizi. vaxtınız xeyir doktorum. Çox sağ olun. Mən də hər birinizi salamlayıram. Təşəkkürlər Arif doktor. doktora da təşəkkür edirəm. Çox maraqlı çıxış Sağ olun. idi. Sağ Öz olun. adıma şad oldum. Doktor, sizin fikirlərinizi bilmək olarmı? Bu xronik böyrək xəstəliyi, ürək damar xəstəliyi, Arif doktorun çıxışına əlavəniz varmı? Təcrübəniz? Arif doktor çox geniş izah elədi. Ona əlavəm yəqin ki, çox az olacaq. Sadəcə fineronon verdiyimiz xəstələrdə bu fibroz riskinə görə çox yaxşıdır, amma bir 4 həftə ortalama yəni bir ay sonrası mütləq kalium yoxlanmasını eləyirik. Yəni biz tərəfdən yəni şey olaraq kalium yüksəlirsə ya da kalium yüksəkdirsə qaçılmağa çalışırıq. Arif doktorun dediyi çox önəmli bir məqam var. Məsələn, mən də Naxçıvan Mərkəzi Xəstəxanada işləyirəm, amma bizim xəstəxanamızda maalesef ki, yəni silikdə albumin kreatin nisbəti baxılmır. Bu baxılmayanda da maddi gücü çatmayan xəstələrdə bunu istəyə bilmirik. İstəyə bilmədiyimiz halda da xəstəni, yəni xəstəyə uyğun yanaşma eləmək adına da açıqcası çox başlama da qərarı verə bilmirəm. Məsələn, SGLT2 inhibitorlarını adətən şəkər həkimlərinə mütləq şəkildə konsultasiya əsasında ya da onlar başlayıbsa gedişata görə qərar verirəm. Yəni belə içim rahat şəkildə, yəni rahatlıqla deyim, bir çox dərman başlamaq olmur. Analizə baxmadan, təsdiqləyicisine olmadan, yəni biz sadəcə sidiyin ümumi analizinə baxa bilirik. Ümumi analizdə də zülal ikkisi var, şübhə doğurur. Xəstə bilinçlidirsə, maddi gücü çatdırsa, o zaman albumin kreatin nisbəti baxıb iləri analizlər və tetkiklər əsasında gedə bilirik. Amma məsələn, şəkərli diabet xəstəsi gəlir, şəkərli diabet fonunda ilərləyən xroniki böyrək başlayıbdır deyə ikinci mərhələ, üçüncü mərhələ önü bu məqamda tutduğumuz xəstələrdə şəkər həkimi ilə yenə konsultasiya əsasında əgər albumin kreatin nisbəti baxa bilmiriksə də belə və yanaşı kardiovaskülər əlamətlər də varsa, yəni kayf etməz deyil, amma bir ön gedişatı da varsa, o zaman SGLT2 inhibitorlarından başlaya bilirik. Bu cür. Yəni sualı olan varsa, yenə də Bəli, sualı olan varsa kömək eləyərəm. edə bilər və yaxud da yaza bilər mesaj bölümünə. Arif doktor, çox sağ ol çıxışınıza görə, çox maraqlıydı. Çox sağ olun. Axşamınız xeyir. Əsası bu sadə şəkildə, çatdırılan şəkildə. Arif doktor, bir sualım var sizə. Siz silahlardan bir dənə idmanla aparılan şəkər kontrolu və çəki kontrolu demədiniz. Onu bir şey qeyd edəcəm. Valid doktorun bu yaxınlarda olan seminarında iştirak eləmişdim. Orada endokrinoloqların review şəkildə böyük tədqiqatların nəticəsində məlum olub ki, dərmanlar hesabına glikogemoqlobin 1,5%-ə qədər maksimal sala bilirlər, amma idman və doğru hesablanmış pəhriz hesabına 2%-ə qədər glikogemoqlobini sala bilirlər. Bu meta-analiz səviyyəsində əmələ gələn bir şeydir. Xüsusən kilolu xəstələrdə kilonun qısa yox, yəni kontrollu şəkildə azaldılması bu həm şəkər kontrolu, həm kardiovaskulyar kontrola müsbət təsiri ilə siz elə o xəstədən kilonu azaldan xəstəni onu nəzərdə vurdunuz. Cəmsi 20 kilo azaltmaq ortalama belə ümumi empirik düstur var da 1 kiloqram 1 millimetr civə sütuna bərabərdir təzyiqin dəyərinə görə. Təqribən 20 kilo azaltmaq ortalama həmin xəstə 20-25 civə sütunu təzyiqini azalda bilmişdir. Bu bir məqam, bir dənə də məqam bu döş qəfəsi KT və KT anji ilə bağlı Avropa guideline-lara görə orta yaş insanlarda riski qabarıq olmayan, amma orta riskdə olan insanlarda hətta döş qəfəsinin KT-si zamanı non-invaziv, damarları çəkmədən ancaq aqaçkan skorun çəkilməsi artıq diaqnostik olaraq rutin var. Zaten bizim xəstələrdə döş qəfəsinin KT çəkiləndə non-invaziv koronarlar olmasa da onların ostium hissələri və aorta görsənir. Onun üzərindən belə aqaçkan skoru hesablayıblar. Kifayət qədər doğru cavab verir. Yəni bu guideline içində də var. Üstəlik bir moment brachial
topuq indeksi ilə bağlı artıq subklinik kardiovaskular riski hesablamaq üçün artıq qəbul edilmiş kliniki üsuldur. Bu hətta əvvəllər əgər xatırlayırsınızsa, karotis arteriyaların intima mediaya nisbətini ölçərək subklinik risk hesablanırdı. Artıq o götürülüb 2A səviyyəsindədir. Amma brachial topuq indeksi artıq klinik müayinə zamanı çox rahat əlavə zaman aparmadan, sərf etmədən xəstəyə kifayət qədər doğru diaqnostik məlumat vermək olur. Bu ən son qayıdılan periferik arter xəstəliyi ilə bağlı artıq onun üzərində çox durulmuşdu. Amma ümumi olaraq Arif doktor, sizin həqiqətən prezentasiya çox sağ olun, təşəkkür. Qısa şəkildə tam ətraflı özdə sadə dildə çatılacaq. Çox sağ olun, doktor. Sağ olun, təşəkkürlər. Sağ olun. Başqa sualı olan varmı? Axşamınız xeyir. Mən sual vermək istəyirəm. Buyurun doktor, buyurun. Axşamınız xeyir. Axşamınız xeyir. Birinci növbədə çox sağ olun. Çox maraqlı mövzuydu. Preeklampsiya olan xəstələrdə kreatin, albumin kreatin nisbəti yoxlanmaq vacibdir. Çünki onlarda da təzyiq çox olur. Bəzən kreatini də yüksək görürük. Preeklamsiya xəstəsində məqsəd nədir? Misal üçün, bizdə orada sırf böyrəyi müalicə deyil. Yəni səbəb indi onu baxırlar bəzi ginekoloq da şeylər. Biz tərtəmiz təzyiqi stabilləşdiririk hədisə. İndi orada göstəriş misal hamiləliyi sonlandırmaqdırsa, nədirsə izləməkdirsə, onu eləyirlər. Amma sırf bizə nə verəcək o album kreatini indeksləmək? Məncə yox, önəmli olmaz. Çünki orada protein dərəcəsi deyil, preeklamsiya səhərgələ əgər. Çünki o qərar vermək lazımdır. Xəstənin vəziyyətini erkən dəyərləndirmək lazımdır. Yəni, ağırlıq dərəcəsini yoxlamaq üçün onu bildiyim qədər istifadə olunur, amma belə siz demiş nə verəcək? Bəzən o ki, təzyiq dərmanları təyin olunur, amma kreatinin düşmür. Orada vacibdir onu yoxlamaq. Biz tərəfdən onsuz da preeklamsiya xəstələrində biz o təzyiqini stabilləşdirməyə çalışırıq. Təzyiqini stabilləşdirməyə çalışırıq. Digərini dediyim kimi ginekoloq və digər şeylər. Amma burada yox deməzdim. Yəni preeklamsiya xəstəsində təzyiq dərmanı verməklə zaten onun kreatinini biz endirməyəcəyik ki. Yəni bildiyim qədər, yəni o sadəcə biz kardioloq sadəcə təzyiqini müalicə edirik, bəli. Daha da ağırlaşmasının qarşısını almaq üçün. Çox sağ olun. Preeklamsiya xəstələrində adətən protein kreatin nisbətinə baxırıq, amma zaten onlarda vaxt qısıtlamalı olur da ya, yəni tez müdaxilə, erkən müdaxilə uşağı və ananı qorumaq üçün. Adətən yəni 24 saatlıq sidiyə də zaman qalmır. Genəldə spot sidikdə protein kreatin nisbəti baxılmalı ola bilər, amma əhəmiyyətlidir, mütləqdirmi deyə bir şey yoxdur. Çox sağ olun. Hoşdur doktor. Arif doktor, başqa sualı olan yoxsa yekunlaşdıraq. Bir daha hər birinizə, xüsusən də Arif doktor sizə, Zəhra doktor sizə çox təşəkkür edirəm qatıldığınız üçün, minnətdaram. Sonda o rekordu yəni saxlayaq, çünki onu inşallah YouTube-da paylaşacağam mən. Təşəkkür edirəm hər birinizə, minnətdaram. Gecəniz xeyrə qalsın. Sağ olun.